Bugün Heydər Məcidin imamı İlahiyyatçı Rüfət Qarayevin Əli bin Əbu Talibin Nəhcül Bəlağa əsərində İmam və İtiqad Məsələsi adlı dissertasiya işi Azərbaycan Milli Elmlər Akademiyasının Əliyazmalar İnstitutunda ilkin müzakirəyə çıxarıldı. Müzakirəni açıq elan edən Profesör Raqub müəllim ilk sözü iddiaçıya vererek onun çıxış və nitqini dinlədi. Bildiyiniz kimi mövzumuz Həzrət Əli bin Əbu Talibin Nəhcül Bəlağa əsərində iman və etiqat məsələsidir. Sual yarana bilər ki, nə üçün iman və etiqat? Çünki hər hansı bir əsərə baxırıqsa baxaq, əsərin müəllifini tanımağa ehtiyac var ki, onun yazdığı əsər də bizim üçün dəyər və qiymət kəsb etmiş olsun. Sonra isə rəyicilərdən Bakı Dövlət Üniversitetinin Ərəb Filologiyası Kafedrasının Profesoru, Filologiya Elmlər Doktoru Nəsrullah Məmmədov çıxış edərək öz rəyini dinləyicilərin diqqətinə çatdırdı. Rüfət Ələkbəroğlu Qarayevin 7213.01 Dünşünaqçılıq ixtisası üzrə fəlsəfə doktoru alimlik dərəcəsi almaq üçün təqdim etdiyi Əli ibn Əbu Talibin Nəhcül Bəlağa əsərində İman və Etiqad məsələsi adlı dissertasiya işi Azərbaycan Respublikasının Prezidenti yanında Ali Attestasiya Komissiyasının tələblərinə cavab verir və onun müəllifi fəlsəfə doktoru elmi dərəcəsini almağa layiqdir. Daha sonra isə digər rəyicilər İlahiyyat İnstitutu müəllimi fəlsəfə üzrə fəlsəfə doktoru İbrahim Quliyev və Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun əməkdaşı fəlsəfə üzrə fəlsəfə doktoru Şahla Şərifov çıxış etdilər. Bir sözlə, mənim Rüfət qardaşımızı, müəllimi təbrik edirəm. Həqiqətən də belə bir aktual əhəmiyyətli həm Azərbaycan, təkcə Azərbaycan ilahiyyatşünaslığı üçün deyil, eyni zamanda İslam ilahiyyatşünaslığı üçün də son dərəcə aktual əhəmiyyətli bir mövzudur. İmam Əlinin istər şəxsiyyəti, istərsə də onun kəlamları. Amiya Məhəmməd Füzuladın Ələzmalar İnstitutunun disertantı Qarayev Rüfət Ələşbəroğlunun Əli bin Əbu Talibin Nəhcül Bəlağa əsərində İmam və İtiqad məsələsi mövzusundakı disertasiya işi Azərbaycan Respublikasının Prezidenti yanında Ali Attestasiya Komissiyasının doktorluq disertasiyaları qarşısında qoyduğu tələblərə cavab verir və onun müəllifi 7213.01 dinşünaslıq ixtisası üzrə fəlsəfə doktoru alimlik dərəcəsi almağa tam layiqdir. Rəylərdə verilən suallar iddiaçı tərəfindən cavablandırıldıqdan sonra Əliyazmalar İnstitutunun əməkdaşları Rübabə və Rüksarı xanım dissertasiya ilə bağlı öz fikirlərini bölüşərək namizədə uğurlar arzuladılar. Sonda isə akademik Möhsün Nağısoylunun rəyi oxunduqdan sonra dissertasiya işi səsə qoyuldu. Bütün iştirakçılar böyük əksəriyyət olaraq dissertasiya işinin prezident aparatı yanında Ali Attestasiya Komissiyasına təqdim edilməsi üçün əl qaldırdılar. Fürsətdən istifadə edərək Əliyazmalar İnstitutunun direktoru çox hörmətli akademik Teymur Kərimliyə, xüsusi olaraq elmi katib Əzzağa müəllimə və bütün əməkdaşlarına dərin təşəkkür edirik. Gənc alimə isə uğurlar arzulayırıq.